Salam hörmətli müəllimlər. Biz bu günləri duzluq məsələləri necə həll olunur və ona uyğun hansı düsturdan istifadə etməliyik? İlk növbədə biz düsturu deyək. Duz 1 üzərinə gəlir duz 2 bölünsün su 1 üzərinə gəlir su 2 bərabərdir nəticə, yəni N. Bu məhlulun tərkibində nə qədər duz var, neçə qramdır, neçə kiloqramdır və yaxud da nə qədər promilli olduğunu nəticə ilə tapılır. İki su obyekti götürək. Su 1 Mərmərə dənizi 25 promilli olduğunu bildirir, 4 ton bundan götürsək. Su 2 Qara dənizi 18 promilli, bundan da 5 ton götürsək və nəticədə hansı kiloqramı, hansı promildən alır? Bilir ki, 1 tonda 25 kiloqramdırsa, 4 tonda neçə kiloqram olar? X bərabərdir 4 vurulsun 25. Bu da bərabərdir 100 kiloqram. Deməli, birincidə 100 kiloqram alındı. İkincisini hesablayaq. İkincidə isə Qara dənizdə 1 tonda 18 kiloqram, 5 tonda nə qədər olar? Neçə kiloqram olar? X də bərabərdir 18 vurulsun 5, bu da bərabərdir 90 kiloqram. İkincidə isə cavab 90 kiloqram oldu. Yəni duzun miqdarı birincidə 100 kiloqram, ikincidə isə 90 kiloqram oldu. Burada düsturdan istifadə edib yerinə qoyub yazaq. Duz 1 100 üzərinə gəlir. İkinci duz, yəni 90 kiloqram bölünsün su 1 4 ton plus 5 ton bərabərdir 190 bölünsün 9 bərabərdir təxmini 21 kiloqram və yaxud da 21 promilli. Düzdür, bir qədər artıq alınır, amma biz təqribi olaraq 21 promilli götürürük. Bu oldu bizim deməli duzluq məsələmiz. Müəllimlərin daha çox çətinlik çəkdiyi məsələlərdən biri odur ki, biz şirin su əlavə etsək nə baş verər? Biz burada onda belə edir. İkinci su obyektini buradan götürdük. Və onun əvəzinə ikinci suda, yəni su 2-də götürək 5 ton su. Şirin su götürmüşüksə 0%, 0 promilli daha doğrusu, yəni 1 kiloqramında duzluq yoxdur, 1 tonunda da duzluq olmur, 5 tonunda da. Ona görə də biz bunu eyni düsturdan hesablayaq. Duz 1 bayaq hesabladığımız kimi 100 kiloqram, üzərinə gəldik 0 kiloqram, çünki 5-i 0-a vurursak yenə 5 edir. Suyun miqdarı 4 ton, üzərinə gəldik 5 ton bərabər 100 bölünsün 9, o da bərabərdir 1. 11 təxmini götürmək olar. Yəni təqribi qiymət kimi 11 götürə bilir. 11,9-da verilir. Sadəcə daha rahat olsun deyənə 11 promilli kimi qəbul edilmiş olar. Bu da bizim şirin su əlavə etdikdə nə baş verər? Yəni o sualın cavabı.